Hər vaxtınız xeyir, problemlərinizin həlli üçün üst tutduğunuz verilişimiz efirdədir. Bizə müraciət yolu isə dəyişilməzdir. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221 ünvanına işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayətinizi ətraflı şəkildə izah edib, şəxsi məlumatlarınızı göstərəsiniz. Yəni, ad soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmət göstərir. 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. Binəqədi rayonu Biləcəri qəsəbəsi Tastoy küçəsinin bir qrup sakini 9 gündür susuz qalmışıq müraciəti ilə bizə üst tutublar. Onlar iddia edir ki, 9 gün əvvələ qədər fasilələrlə və keyfiyyətsiz şəkildə gələn suları indi tamamilə gəlmir. Məsələyə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayılla aydınlıq gətirib. Binəqədi rayonu Biləcəri qəsəbəsi Tastoy küçəsinin bir qrup sakini yağışdan çıxıb yağmura düşüb. Başqa sözlə, bir problemdən qurtarıb, digəri ilə üzləşiblər. Amma problemlərinin hər ikisi su ilə bağlıdır. Uzun müddət evlərinə gələn suyun keyfiyyətindən narazı olan sakinlər bununla bağlı Azərsuya müraciət ediblər. Ən yaxşısı problemi sakinlərin dilindən eşidək. Neçə vaxtı çirkli gəlirdi sularımız. Aprel ayında müraciət elədim Azərsuya, indi mənim adımı da yazıblar ora, nömrəmi də. Şikayət elədim ki, gəlin suyun analizini yoxlayın ki, sulardan iyi gəlir, peyin iyi gəlir. Hə, sən demə, doğrudan da elə mən yanılmamışam, bu belə imiş. Gəlib yoxlayıblar, nəticəni bizə demədilər. Ayın 8-ci, axırıncı dəfə, son dəfə suyumuz gəldi. Axşam doldurduq, baxma. Ondan sonra gəlmir. Yəqin ki, analizin nəticəsinə görə san epidemistansiya harasa bunlara ultimatum verib ki, suyu bağlayın. Sonra gəldilər baxmağa, dedilər, o suyu biz aça bilmərik, çirkli sudur, kanalizasiya ilə su xətti qarışıb bir-birinə. Bütün vətəndaşlar hamısı xəstələnir, içsalatı mikrob içində, bizə kim köməyəcək, heç kəs. Yəni, suyumuz yoxdur, 10 gündür su yoxdur. Bu günlərdə Azərsuyun işçisi gəldi ki, şəxsən özümə ki, siz pul yığmalısınız, öz cibinizdən oradan 250 metr turba almalısınız, hamısını özünüz. Sakinlər iddia edir ki, bu problemə qədər də suları fasilələrlə gəlib. İndi isə düz 9 gündür ki, tamamilə susuz qalıblar. Bu günlər ərzində isə sakinlər suya olan ehtiyaclarını müxtəlif ərazilərdən içməli su daşımaqla ödəməyə çalışırlar. Yoldaşım idarə var orada, oradan gəlir axşamlar geologiya idarəsi var, orada axranın yanından doldururdu vedrələri, bir təri də orada, burada. Hamısı ilə bu biri qonşular, tək bizim yox. 55-ci ilin evləridir də, yəni təzə ev deyil, hamında şot çıxı var, heç kəs müdaxilə eləmir suya. Yəni gəlib suyumuzu versinlər, biz də razı olaq, onlar da. Sözü gedən məsələyə aydınlıq gətirmək üçün Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllıya müraciət etdik. Anar müəllim həm suyun indiyə qədər fasilələrlə verilməsi məsələsinə, həm də hazırki problemə aydınlıq gətirdi. Su xətləri vətəndaşlar tərəfindən primitiv qaydada tikinti norma standartlarına uyğun olmayaraq kim necə gəldi çəkibdi. Və artıq onların, belə deyim, bir çoxu qəzalı vəziyyətdədir. Və bu səbəbdən də orada hətta daimi su sızmaları, su itkilər, su axıntılar olur və hətta sərt sularının, çirkab sularının içməli suya qarışmalı da mövcudur. Buna görə bizim əməkdaşlar ora verilən suyun verilişini dayandırıblar. Çünki standartlara görə əgər suda hər hansısa bir keyfiyyət kənarlaşmaları baş verirsə, həmin o lokal ərazinin su təchizatı hökmən dayandırılmalıdır. Və həmin vətəndaşların öz xətləri olduğuna görə həmin xətlərin də belə deyim, alınması və təmiri vətəndaşlar tərəfindən həyata keçirilməlidir. Binəqədi Su Kanal İdarəsinin də əməkdaşları onların diqqətinə çatdırıblar ki, yəni onlara texniki dəstək göstəriləcək həmin xətlərin yenilənməsi ilə bağlı, amma vətəndaşlar öz vəsaitləri hesabına öz fərdi xətlərini yeniləməlidirlər. Və vətəndaşlar əgər buna razı olarlarsa, qısa müddətdə o məsələ öz həllini tapar. Və həmin ərazidə bəli, su yay aylarında, ümumiyyətlə isti dövrlərdə fasilələrlə verilir. Çünki suya tələbat artır. Orada deyim ki, yenə fərdi xətlər primitiv qaydada və qış aylarında cəmaat orada 24 saat fasiləsiz su aldığı halda yay aylarında artıq orada, belə deyim, həmin bu tələbatın artması xətlərin standartlara uyğun verməməsi, kiçik diametrli olması nəticəsində orada insanlar fasiləli rejimlərlə su alırlar. Belə əziz sakinlər, deyildiyi kimi yeni xətlərin çəkilməsi üçün sizin də birbaşa iştirakınız lazım olacaq. Ümid edək ki, probleminiz yay gəlməmiş həll olunacaq.
Növbəti şikayetçimiz idman zalı olan sahibkardır. Onun idman zalı tikinti şirkətlərindən biri tərəfindən heç bir rəsmi icazə olmadan sökülüb. Şikayetçinin problemini müxbirimiz İlkin Abbas işıqlandırıb. Verilişimizin qaynar xəttinə müraciət edən İlham Sərdarov gecə saatlarında idman zalının qanunsuz olaraq sökülməsindən şikayətçidir. O, özünə məxsus idman klubunun heç bir xəbərdarlıq edilmədən mart ayında Olympus Park tikinti şirkəti tərəfindən darmadağın edildiyini iddia edir. Mart ayının 20-si gecə saat 4-də işləmiş, mənə zəng gəldi, tanımadım bir nömrədən. Zəng gəldi ki, İlham əlim, bəs sizin zalı sökürlər. Mən dedim, ola bilməz, necə sökürlər zalı? Dedi ki, bəs burada cəmaat əhali səsküdən yata bilmir. Mən də dərhal bizim evimiz yaxındadır. Dərhal maşına əyləşib gəldim. Gəldim, gördüm ki, bu hasarın darvazanı bağlayıblar. Darvazanı bağlı, içəridə də 30 nəfər mühafizə. Mən də darvazanı güclən açdım. Ekskavator işlədən işçi mənə görüb dərhal qaçdı. İşıqları kəsərək, kameraları söndürərək, ekskavator vasitəsilə mənim obyektimi darmadağın etmişlər. Mənə heç bir xəbərdarlıq olmadan, nə yazılı, nə şifahi. Hansı ki bu avadanlıqlar hal-hazırda ora avadanlıqlar qalıb tikintinin altında. Artıq 2 aydır, mart ayının 20-sindən bugünəcən o dağıntılar altına qalan əşyaları götürə bilmirəm. Şikayətçinin sözlərinə görə artıq 2 aya yaxın müddətdir ki, ona dəymiş ziyan tikinti şirkəti tərəfindən ödənilmir. Hazırda çarəsiz vəziyyətdə qalan İlham Sərdarov deyir ki, tikinti şirkətinə heç bir rəsmi icazə verilməsə də, onlar gecə saatlarında tikinti işlərini davam etdirirlər. Onlar gizlin-gizlin işlərini davam edirlər. Yəni, öz başınaqları davam edir. Artıq ki, biz dövlət qurumlarına müraciət etdikdən sonra, məktub, telegram vırdıqdan sonra qərarı alıblar ki, həqiqətən bura qeyri-qanun tikilidir. Çünki burada ara məsafəsi yox, burada başqa cinayətlər də törədilib, burada ekoloji cinayət də törədilib. Çünki icazəsiz ağaclar çıxarılıb, 30-dan çox ağac çıxarılıb, bəzilən yeri dəyişdirib, bəzilən məhv edilib. Ərazidə çəkiliş apardığımız zaman sökülmüş idman klubunun hazırki vəziyyəti ilə tanış olmaq istəsək də, təəssüf ki, bütün cəhdlərimiz nəticəsiz qaldı. Hətta nəinki bizim, heç obyekt sahibi İlham Sərdarovun da üzünə qapı açan olmadı. Öz obyektimə getmək istəyirəm, qapını da açmırlar, belə vəziyyətdə qalmışım belə. Bıraxmırlar içəri, hansı özəl kubçalı obyektimdir. Məsələdə ittiham olunan tərəf Olympus Park tikinti şirkətindən münasibət öyrənməyə çalışdıq. Tikinti şirkətinin icraçı direktoru Mehdi Bəbirov, şikayətçi İlham Sərdarovun səsləndirdiyi bütün fikirlərin əsasız olduğunu bildirdi. Həmçinin Mehdi Bəbirov mövcud problemin həlli üçün şirkət tərəfindən İlham Sərdarova bir çox təkliflər irəli sürüldüyünü də bildirdi. Bir il ərzində, demək olar ki, bir 7 dəfə, axırıncı dəfəni də nəzərə alsaq, 7 dəfə görüşümüz olub. Yüksək səviyyədə qarşılanma ilə, hörmətlə, izzətlə, yəni ofis səviyyəsində bir görüşümüz olub. Bizim ona həmin o 240 kvadratın, sənəddə də siz görürsünüz ki, 240 kvadrat, o ki, deyir ki, 300 kvadrat, o bu ərazini ki, əvvəlcədən zəbt olunmuş bir yerdir, bu sənədlə bizim torpağın üzərindədir. Yəni bu icrada elə bir ki, hansısa bir müqavilə əsasında, hansısa bir məbləğ ödənilir ərzində, bu o hesab, buranı da özü üçün hesablayır. Hansı ki, o bu sənəddə yoxdur, bu müqavilə ilə. Onun müqabilində birinci başlanğıc olaraq 2 milyon bizdən pul istəyib. Bir il ərzində 1 milyon 700 minlən bu bir qəpikdə aşağı söhbəti olmadı. Axırıncı görüşlərdə də bizə bir səsdə SMS göndərdi rəhbərlik səviyyəsindəki. Siz, mən sizinlə ancaq heç bir görüşə gəlmirəm. Mənim vəkilim sizinlə notariusda 1 milyon 700 mini götürüb gələrsiz, orada görüşərik. Biz o 1 milyon 700 mini heç bir sənədlə hesablayıb çıxarda bilmirik ki, biz ona 1 milyon 700 mini hansı əsasla verək. Yəni bu bugünkü gün böyük bir problem. Evladına da parka baxan tərəfdən bir dənə mənzil təklifimiz var idi. Əlavə də bugünləri ki, bu ziyan dəyib ona kompensasiya. Bugünləri onun sport zalında məsələn, nə əzilibsə, sınıbsə, nə ki, ziyan görüb, onun da pulunu hesablansın, biz razıyıq, biz onu da ödəyək. Müsahibədən sonra şirkətin icraçı direktoru Mehdi Bəbirov sözü gedən əraziyə baxış keçirdi. Hər iki tərəf qaranlıq, mübahisəli məsələlərə aydınlıq gətirməyə çalışdılar. Razılaşsın, dost olsun bizi ilə, qardaş olsun, gəlsin Olympus'a. Necə deyirlər? Bir dənə kadr kimi. Məcburi deyil axı. Bu heç kəsin taleyini həll edə bilməz. Mən bugünkü gündə mənim zalımın bərpasını istəyirəm.
Bərpa eləyə bilərik, veririk. Bərpanı veririk. Var, hazırdır. Gəlsin, başlayaq təmirə. Bu görürsünüz, gördüyünüz isə öz zalını istəyir. Mənə təzminat ödənilsin. Və onlar bərpa eləməsin. Mənim kompensasiyamı verilsin. Məhkəməyə biz belə müraciət eləmişik. 1 milyon yarım. 1 milyon yarım istəyir. O pul da bizdə yoxdur da. Yəni uzun sürən danışıqlardan sonra təəssüf ki, hər iki tərəf problemə öz prizmasından baxdığı üçün onlar arasında heç bir razılıq əldə olunmadı. Bizə görə ki, hansı çox. Biz təklif elədik orucu qaydasında. Biz onlara pul təklif edirik ki, biz tərəfdən ki, yəni biz halallıq kimisə haqqına girmiş olmayaq da. Ona da gəlmədilər insanlar. Mübahisəli məsələ ilə bağlı Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən rəsmi münasibət öyrənməyə çalışdıq. Komitənin mətbuat katibi Ramiz İdrisoğlu mövcud problemin komitə tərəfindən araşdırıldığını bildirdi. Problem verilişi olaraq məsələni diqqətdə saxlayacağıq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.